Salam dostlar, mən Arif, yeni bir necə edilir videosuna xoş gəlmişsiniz. Bugün sizlərə Opera proqramının içərisində olan VPN-dən necə istifadə edə bilərsiniz, onu göstərəcəm. Qeyd edim ki, bu proqram pulsuz və limitsizdir, yəni istədiyiniz qədər istifadə edə bilərsiniz. Əvvəlcə, Opera proqramına daxil olaq. Məndə hal-hazırda IP, Azərbaycan IP-sidir. Bunu göstərim sizə. Google.com saytına daxil olaraq gördüyünüz kimi sol alt tərəfdə Azərbaycan yazısı gəldi və IP Azərbaycan IP-si olduğu üçün birbaşa Google.az saytına keçdi. Sol yuxarı tərəfdən menu bölməsinə daxil olaraq buradan settings bölməsinə daxil oluruq. Qısa yol olaraq alt P düymələrindən istifadə edərək keçə bilərsiniz. Settings bölməsinə daxil olduq. Sol tərəfdə gördüyünüz Privacy and Security bölməsinə daxil olaraq və buradan Enable VPN, yəni VPN-i aktiv et seçimini seçdikdən sonra sol yuxarı tərəfdə gələn VPN yazısını görürsünüz. Daxil olaraq buradan istədiyiniz ölkəni seçə bilərsiniz. Hal-hazırda 5 ölkə mövcuddur. Buradan istədiyiniz bir ölkəni seçəsiniz. Mən hal-hazırda Kanadanı seçəcəm. Seçdikdən sonra yenidən google.com saytına daxil olaraq sayta daxil olduqdan sonra gördüyünüz kimi artıq Kanada göstərir. Yəni, IP adresimiz Kanada IP adresinə keçib. Bu videonun burada sonuna gəldik. Ümid edirəm, video sizlər üçün yararlı olmuşdur. Videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Hələlik.